Respublikamızın idman həyatında baş verənlərə nəzər salaq, İsveçrəli mütəxəssislər parkur idman növü üzrə ustad dərsləri keçiblər. Məktəblilər ənənəvi Şahin hərbi idman oyunlarında bacarıqlarını göstəriblər. Ətraflı indi izləyəcəyiniz sujetlərdə. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında beynəlxalq fransız dil həftəsi münasibəti ilə təşkil olunan tədbirdə Akademiyanın rektoru Fuad Hacıyev, Gənclər İdman Nazirinin müavini İsmail İsmailov və İsveçrənin Azərbaycandakı səfiri Filip Ştadlı iştirak edib. İsveçrədən ölkəmizə gələn parkur idmanı mütəxəssisləri Kevin Krupi və Johan Roig bu növün sirlərini açıqlayıb. Akademiyanın rektoru Fuad Hacıyev ölkəmizdə parkur idmanının təbliğini yüksək qiymətləndirib. Bu gənclərə fiziki fəallıqla, fiziki hərəkətlə bərabər eyni zamanda iradə formalaşdırır. Gənclərdə strateji düşüncə tərzi yaradır. Eyni zamanda gənclərdə gələcək həyatında yaranacaq çətinlikləri dəf etmə vərdişləri yaradır. Bütün bunlar ölkədə gedən böyük idman tədbirlərinin, idman həyatının tərkib bir hissəsidir. Qeyd edək ki, parkur idman növündə divar, bariyer, ağac, piləkən və digər maneələrdən qaçış, tullanma, dırmanma, yellənmə, təkan vermə hərəkətləri üçün istifadə olunur.